SSR-nin keçmiş rəhbəri Mikhail Qorbaçov 92 yaşında həyatını itirib. Bu barədə RIA Novosti məlumat yayıb. Mərkəzi Klinika xəstəxanası bildirib ki, Qorbaçov uzun sürən xəstəlikdən sonra vəfat edib. Kremlin sözçüsü Dmitri Peskov bildirir ki, Rusiya prezidenti Vladimir Putin SSR-nin keçmiş prezidenti Mikhail Qorbaçovun vəfatı ilə bağlı dərin hüzünlə başsağlığı verib. Onun ailəsinə və dostlarına telegram vuracağını qeyd edib. Məlumata görə SSR-nin ilk və son prezidenti Qorbaçov Moskvada Novodevinci qəbristanlığında həyat yoldaşının yanında dəfn olunacaq. Məlumat üçün bildirək ki, Mikhail Qorbaçov SSR Konstitusiyasının 119-cu və Azərbaycan Konstitusiyasının 71-ci maddəsini kobud şəkildə pozaraq fövqəladə vəziyyətin tətbiq edilməsi və hərbçilərin Bakıya yerdilməsi ilə bağlı qanunsuz fərman vermişdi. O, Azərbaycanda 1990-cı il 20 yanvar faciəsinin əsas təşkilatçısı idi.